3 gün yata bilmədim. 3 gün. Elə belənci qalmışam elə baş aşağı. Sinəm bir bağlaca elə bil ki yanırdı. Getdim həkimə. Həkim mənə deyir ki, anjiyoya get. Mən getmədim. Elə o yavaş-yavaş elə o yanma elə başladı. Axırda mənim yoldaşım götürüb məni düş qabağıma aparıb. Götürüb aparıb bir bağlıcaya. Dedilər ki, bəs bu əməliyyat olmalıdır. Mən də qaldım çıxılmaz vəziyyətdə. Dedim, bəs bizim imkanımız yoxdur, nə təhər olacaq bu? Dedi, biz sizdən heç nə istəmirik, kəpik də istəmirik. Biz sizin yoldaşınızı bəs salarıq əməliyyata. Xəstə tamamilə əməliyyatdan qorxurdu. Ümumiyyətlə, heç bir şəkildə burada bu xəstənin psixologiyası da, tip psixologiyası da yox idi. Yəni, özdə qardaşı da bir ay öncə əməliyyat olmuşdu, başqa xəstəxanada əməliyyat olmuşdu. Və bu da qardaşının o keçirdiyi izdırabı görərək qorxmuşdu. Düzdür, qorxuram belə şeylərdə. Çəkinirdim. Yoldaşım çox mənə kömək elədi, mənə dəstək oldu, mən o əməliyyata girdim. Yoldaşım əməliyyata girəndə özümü ən həyatda gücsüz bir adam kimi hiss elədim. Oturub ancaq ağladım, Allaha dua elədim ki, yoldaşım sağ salamat o əməliyyatdan çıxsın. Dördlü koroner arter şuntlama əməliyyatı icra etdik. Bu xəstə çıxdı, bu da yenə sevincli idi. Hətta sürəkli deyirdi ki, mən inana bilməzdim Lənkəranda belə bir şey olduğunu. Yəni, burada elə bilirik ki, biz gəlib xaricdə əməliyyat olmuşuq. Əvvəl inanmırdım. Dedim, necə olar ki, bu boyda işi, pulsuz, parasız, mən həll eləyib evimə gedəcəyəm, sağ salamat. Sonra baxdım, yox, hər şey doğru və düzgündür. Vüsal doktor mənə necə söz vermişdirsə, elə də oldu. Artıq icbari tibbi sığortanın bizə verdiyi dəstək nəticəsində biz xəstələrimizlə heç bir şəkildə maddi danışıqlar etmədən içimizdəki olan o əxlaq prinsiplərini xəstəmizə axtara bilirik. Bütün komandanın üzvlərinə, icbari tibbi sığortaya təbibə dərin təşəkkürümü bildirirəm ki, biz öz vətənimizə bu şəkildə xidmət edə bilirik.